Travmanı xatırlayanda beynin danışıq mərkəzi sönür. Amerikalı psixiatr və travma tədqiqatçısı Bessel van der Kolk posttravmatik stres pozuntusundan əziyyət çəkən insanların beyin fəaliyyətini araşdırarkən maraqlı nəticə əldə edib. MRT müayinələri zamanı iştirakçılardan yaşadıkları ağır travmatik hadisələri xatırlamaları istənilib. Müayinələrin nəticələri göstərib ki, travma ilə bağlı xatirələr aktivləşdikdə beynin nitq və fikirləri sözlərə çevirməkdən məsul olan Broca zonasında fəaliyyət kəskin şəkildə azalır. Bəzi hallarda bu sahə demək olar ki, tamamilə sönmüş vəziyyətə düşür. Mütəxəssislər hesab edirlər ki, məhz buna görə travma yaşamış insanlar hiss etdikləri ağrını və qorxunu sözlərlə ifadə etməkdə çətinlik çəkirlər. Onlar hadisəni yenidən yaşayır, ürək döyüntüləri sürətlənir, bədən təhlükə siqnalları verir. Lakin yaşadıklarını izah etmək üçün söz tapa bilmirlər. Alimlərin fikrincə travma yalnız xatirələrdə deyil, bədənin fizioloji reaksiyalarında da iz qoyur. Buna görə müasir psixoterapiya üsullarında təkcə danışıq terapiyası deyil, nəfəs məşqləri, bədən yönümlü terapiya və digər metodlardan da istifadə edilir. Araşdırmanın nəticələri göstərir ki, insan bəzən yaşadığı ağrını unutduğunu düşünsə də, beyin və bədən həmin hadisənin izlərini uzun müddət qoruyub saxlaya bilir.